Ben de hamınızı salam veririm ilk önce. Çok hoştu böyle bir tedbirde sizlerle bir yerde olmak. Benim adım Salih'di, Salih Kazımov. Salih sözünün mənası dinin əmirlərini yerinə yetirən adam deməkdir. Salih means somebody who fulfills their religious duty. Mən də Bakı Dövlət Universitetində dinlər tarixindən 10 ildir ki, din tarixi dərsini deyirəm. I've been teaching the history of religions at Baku State University for 10 years. Keçmiş SSRİ məkanında biz yaşayarkən, Azərbaycan hələ müstəqil olmadığı vaxtlarda eşitmişdik ki, Amerikada minlərlə din var. We have heard there are literally thousands of religions in America when we lived in Soviet Union. SSRİ-də isə ateizm təbliğ olunurdu. Soviet Union was an atheist country. Universitetlərdə bir dərs olaraq elmi ateizm dərsləri keçirilirdi. It was a subject in the universities. It was called scientific atheism. Azərbaycan müstəqillik qazandıqdan sonra o mənəvi dəyərlərini qayda bildi. Since Azerbaijan has regained its independence, it managed to go back to its religious values. Baxmayaraq ki, din dövlətdən konstitusiyaya görə ayrıdır. The constitution separates religion from the state. Amma Azərbaycan Dövlət Universitetində, keçmiş Azərbaycan Dövlət Universitetində bu gün din tarixi dərsi keçirilir. We do teach history of religions at Baku State University, which is a public university. Bu dərsdə biz tək İslamı deyil, Xristianlığı, Yahudiliyi, Budizmi və başqa dinləri keçirilir. Islam only, we teach about the history of Christianity, Judaism and other religions as well. Əvvəlcə İslam barəsində Məhəmməd Peyğəmbərin bir sözü ilə demək istəyirəm ki, ondan soruşurlar İslam nədir? O deyir ki, İslam gözəl əxlaqdır. Prophet Muhammad was asked about what is Islam, his answer was Islam is beautiful morality. Təbii ki, İslam gözəl əxlaq olmaqla yanaşı onun başqa bir sözündə deyilir ki, hər bir dünyaya gələn insan inanma ehtiyacı içərisində doğulur, amma o doğulduğu yerdən asılı olaraq Hristiyan, Yahudi, Müslüman və başqa ola bilər. He also said that every person born into this world is born with desire and the need to believe, but their beliefs are predetermined by the place where they grow up. Biz tarixə də baxdıqda görürük ki, dinsiz bir cəmiyyət olmayıb. When we look at history, we do not see a single society without religion. Necə ki, insan inanır ki, səhər evdən çıxıb axşam evə qayıdacaq, inamsız, yəni bir şeyə inanmadan o yaşaya da bilməz. Just like people believe that when they leave their home in the morning, they will come back again in the evening. That is exactly how people have the need to believe in God. İnsanın mənəvi dəyərlərinə hörmət etmək hər bir şəxsin borcudur. And it is incumbent upon everybody to respect other people's religious beliefs. Bir müsəlman üçün onun peyğəmbəri, onun inandığı dəyərlər hər şeydən üstündür. For a Muslim, their prophet and their religious values are above everything else. Onun üçün də ola bilsin mənim şəxsimi təhqir eləsələr, mən onu qəbul edərəm, dözərəm ona. Amma mənim mənəvi baxımdan, dəyərli saydığım peyğəmbərimə, dinimə dil uzadanda bu təbii ki, mənim üçün çox belə qəbul olması çətin olan bir şeydir. İndi burada əyləşən insanlardan mən bir şey soruşmaq istəyirəm. Baxın, neçə yerdə Məhəmməd Peyğəmbərin, Quranın mövzusuna gəldikdə Quranın yandırılması, ona təqdir olunmasına rast gəlmişik. Look at it with my eyes. In so many places people either burn Quran or desecrate it or they insult the prophet directly. Hansısa bir müsəlman cəmiyyətində Həzrəti İsa'ya, Həzrəti Musa'ya və yaxud ki Bibliyaya hansısa bir yanlış bir davranış eşitdiniz mi? Have you ever heard of the Bible being burnt in any Muslim countries or prophet Isa, which they call Jesus, and Prophet Musa is a name for Moses. Have you ever heard of desecrating the books or insulting them in any Muslim country? Müslümanlar öz evlatlarına Hazreti İsa'nın, Hazreti Musa'nın, diğer peygamberlerin adlarını koydular ki aziz saydılar. Our parents name their children Isa, Jesus or Musa, Moses out of respect for these prophets that we respect. Bunun için de böyle şeylerde diqqətli olma. Adətən bu hərəkətlərə yol vermiş adamları dövlət bir tədbir görmədikdə, cəmiyyət bir tədbir görmədikdə
bəzən görürsünüz səfirə qarşı, dövlətin hansı nümayəndəsinə qarşı sərt addımları gətirib çıxardı. You see, when things like that happen in a society, sooner or later, there will be a backlash. Because people see that your society does not react and your state does not react. And people will react in the ways that they can. And that's how they attack ambassadors. Məsəl üçün, İslam monoteist bir dindir. Islam is a monotheistic religion. Politeistik günah olarak görür. We see any polytheistic religions as sin. Amma Quranda yazılır ki, onlara da təhqirlə yanaşma ki, o da qayıdıb sənə təhqirəmiz yanaşar. But even though Quran says, do not disrespect them, so they don't turn around and disrespect you. Hansı ki bütpərəstlik ən böyük bir günah sayıldığı addır, bütə deyir, təhqir eləmə. Worshipping of idols is considered a very big sin in our religion, but it still forbids us from insulting those people. Amerika'ya geldikdə isə bizim üçün böyük fürsət oldu ki, biz Amerika cəmiyyətini tanıdıq. Coming to America was a great experience for us because we managed to learn about your society from within. Əvvəlcə Washington'da, Salt Lake'da, Los Angeles'da və nəhayət. And finally, and this is our last. New York. Səfərimizin axırında Kentucky'ye geldik. He's reminding him and we ran away to New York. Bizim için çok böyle yadda kalan bir görüş olacak sizlerle. This was a memorable trip. Ama tabii ki demokratik cemiyette yaşamak, bu o demek, democratic society, bu o demek değil ki ben ne istiyorum eleyebilirim. It does not mean I can do whatever comes to my head. Arablarda böyle bir misal var. Deyir ki, istediğini eleyen istemediğine rast gelir. Arabs have a proverb. It says, when you do what you want to do, or you will finally see something that you don't want to see. Qarşısındakına hörmət qoymalısan ki, ondan hörmət gözləyəsən. You have to respect somebody in front of you in order to be respected in return. Bu səbəbdən də bu dinlər arası diyaloq və yaxud ki, bir-birimizi tanımaq çox gözəl bir şeydir. Faith, dialogue and getting to know each other is a wonderful opportunity. Mən burada olduğum müddətdə internetdən tələbələrimiz maraqlanırlar ki, Amerikada necədir vəziyyət, dinə münasibət. Açığını deyim, mən deyirəm ki, orada o qədər dinlər var ki, mən heç bəzilərinin adını eşitməmişəm burada. I tell them that there are so many religions here, some of them that I've never heard of before. Bu səbəbdən də çox xoşdur, təşəkkür edirəm. This is quite positive. Və geniş söhbət edəcəyik buradakı görüşlərimizdən, öyrəndiklərimizdən. Bakı Dövlət Universitetinin tələbələri də Amerikadakı dinlər haqqında burada gördüklərimiz barəsində məlumat almış olacaq. Diqqətinizə görə təşəkkür edirəm. Thank you.